Salam əziz izləyicilər, 6-cı sinif riyaziyyat 2-ci hissə, səhifə 37, 38, 39 və 40-da olan çalışma həllərinə baxacaq. Birinci çalışmada verilmiş ədədin təniklərin kökü olub-olmadığını yoxlamaqla ekvivalent tənikləri müəyyən edin. Ekvivalent təniklər o təniklərdir ki, onların kökləri eyni olur. A bəndə birincisində x üstəgəl 6, 2 yazıblar. X-in mənfi 4 qiymətli yerinə qoyuram. Mənfi 4-ün üstünə 6 gələndə 2 eləyir. 2 2-yə bərabərdir. Buna yazıram köküdür. Çünki bir-birinə bərabər alındı sondakı cavab. İkincisində 6 bərabərdir 2 üstə gəlinsin x. 6 bərabərdir 2 üstə gəlinsin mənfi 4. 6 bərabərdir 2 üstünə mənfi 4 gələndə mənfi 2 eləyər. 6 mənfi 2-yə amma bərabər deyil. O zaman üstünə xətt çəkirəm. Bura yazırıq kökü deyil. Çünki eyni alınmadı. Üçüncüsündə 2x üstə gəlinsin 6 bərabərdir 2 üstə gəlinsin x-a. 2 vurulsun mənfi 4 üstə gəl 6 bərabər 2 üstə gəl mənfi 4-ə. 2-ni mənfi 4-ə vuranda mənfi 8 eləyir üstə gəl 6. 2-nin üstünə mənfi 4 gələndə mənfi 2 eləyir. Mənfi 8-in üstünə 6 gələndə mənfi 2 eləyir bərabər mənfi 2. Bu ödənir. Yazırıq köküdür. O zaman ekvivalent təniklər hansılar oldu? Birinci və üçüncü. Yazıram x üstə gəl 6 bərabərdir 2 və 2x üstə gəl 6 bərabərdir 2 üstə gəl x tənikləri ekvivalentdir. Ekvivalentdir. B bəndinə keçək. B bəndində 4 çıxılsın x bərabərdir 7. X-in qiyməti mənfi 3-dür. 4 çıxılsın mənfi 3 bərabərdir 7 yazıram. 2 mənfi var, bu bizə bir dənə müsbət verəcək. 4 üstə gəl 3 bərabər 7-yə. 7 bərabər 7. Bu köküdür. Çünki bir-birinə bərabər alındı. İkincisində 7 üstə gəl x bərabər 4-ə. 7 üzərinə gəl. X-in qiyməti mənfi 3-dür. Yerinə qoyuram. 7-nin üstünə mənfi 3 gələndə, yəni 7 çıxılsın 3 deməkdir bu. Çünki mənfi və müsbət işarə bizə bir dənə mənfi işarə verir. 7-dən 3 çıxanda 4 eləyər. 4 4-ə bərabərdir. Bu da köküdür. Üçüncüsünə keçək. 6 çıxılsın 3x bərabərdir 3 çıxılsın 4x. 6 çıxılsın 3 vurulsun mənfi 3 bərabərdir 3 çıxılsın 4 vurulsun mənfi 3. Mənfi 3-ü mənfi 3-ə vuranda müsbət 9 eləyər. Mənfi 4-ü mənfi 3-ə vuranda müsbət 12 eləyər. 6 üstə 9 gələndə eləyir 15. 3-ün üstünə 12 gələndə eləyir 15. 15 15-ə bərabər alındı. Bu da köküdür. O zaman hər üçü də ödəndisə yazıram ki 4 çıxılsın x bərabər 7 və 7x üstə gəl 4 və 6 çıxılsın 3x bərabərdir 3 çıxılsın 4x tənikləri bir-biri ilə ekvivalentdir. Ekvivalent. Çünki üçü də əgər kökləri eynidirsə, yəni mənfi 3 qiyməti ödənirsə, deməli üçü də bir-birindən ekvivalent olur. Keçək C bəndinə. Birinci çalışmanın C-sində 2x üstə gəl 1 bərabər mənfi 3-ə. Burada x-imizin qiyməti mənfi 2-dir. 2 vur mənfi 2 üstə gəl 1 bərabər mənfi 3. 2-ni mənfi 2-yə vuranda mənfi 4 eləyir. Üstə gəl 1 bərabər mənfi 3-ə. Mənfi 4 ilə 1 toplayanda mənfi 3 eləyir. Mənfi 3 bərabər mənfi 3-ə. Köküdür. Çünki eyni alındı. İkincisində mənfi 4 bərabər 2x-a. Mənfi 4 bərabər 2 vur mənfi 2-yə. Mənfi 4 bərabər 2-ni mənfi 2-yə vuranda mənfi 4 alır elə. Köküdür. Bu da ödəndi. Üçüncüsündə x üstə gəl 3 bərabər 2-yə. Mənfi 2 üstə gəl 3 bərabər 2-yə. Mənfi 2-nin üstünə 3 gələ 1 eləyir. 1 bərabər 2. Amma 1 2-yə bərabər deyil. Üstünə xətt çəkirəm. O zaman olur kökü deyil. Burada hansılar ekvivalent olacaqlar? Birinci və ikinci. Yazıram. 2x üstə gəl 1 bərabər 3 və mənfi 4 bərabər 2x tənikləri ekvivalentdir. D bəndində 0 qiymətidir. 0 qiymətini yerinə qoyaq.
8 üzərinə gəl x bərabər 8-ə. 8 üzərinə gəl 0 bərabər 8-ə. 8 ilə 0 toplanır 8 edir, bərabər 8-ə köküdür. Çünki eyni alındı. 8x bərabər 8-ə. 8 vur 0 bərabər 8-ə. 8-i 0 vuranda 0 eləyər, bərabər 8. Amma bərabər deyil, üstünə xətt çəkirəm. Deməli, bu olacaq, kökü deyil. Üçüncüsündə 8x üstə gəl 8 bərabər 8-ə. 8 vur 0 üstə gəl 8 bərabər 8-ə. 8-ə 0 vuranda 0 eləyər. Üstə gəl 8 bərabər 0. Bunu toplayanda 8 eləyir, bərabər 8-ə. Burada eyni alındı. Buraya yazıram, köküdür. Hansı tənliklərin kökləri eyni olundu? Yəni, hansında ödəndi? Birinci və üçüncüdə. O zaman yazırıq 8 üstə x bərabər 8 və 8x üstə gəl 8 bərabər 8 tənlikləri ekvivalentdir. Birinci tapşırığımızın həlli bitdi. Keçək ikinci tapşırığa. Boş xanaya elə ədəd tapın ki, tənliklər ekvivalent olsun. A bəndində. X üstə gəl 7 bərabər 4. Bu tənliklə x üstə gəl 9 bərabərdir boş xana. Bax, bunlar ekvivalentdir iki tənlik. Buradan x-i tapaq. X-i tapmaq üçün 4-dən çıxaram 7-ni. X bərabərdir -3 eləyər. O zaman bu boş xananı tapmaq üçün həmin x-in -3 qiymətini gətirib burada yerinə qoyaq. -3 üstə gəl 9 bərabərdir. -3 üstə 9 gələndə 6 eləyəcək. Deməli, boş xananın yerinə yazılacaq olan ədədimiz 6-ya bərabər olacaq. B bəndində. 4x bərabər -8 ekvivalentdir. 8x bərabərdir boş xana. Buradan x-i tapaq. -8-i bölək 4-ə. X bərabər eləyəcək -2. X-in qiymətini gətirək burada yerinə qoyaq. 8 vur -2 bərabərdir boş xanaya. 8 də -2-yə vuranda -16 eləyir. Deməli, boş xanaya yazılacaq olan ədədimiz -16-ya bərabər olacaq. 2-nin keçək C bəndinə. X çıxılsın 4 bərabər 3-lə. X üstə gəlsin 1 bərabərdir. Boş xanadakı ədəd bir-birinə eynidir. Buradan x-i tapsam, azalandır. Azalanı taparkən çıxılanın fərqi toplayıram. X olur 7. Gətirək burada yerinə qoyaq. 7 üstə gəl 1 bərabər 8. Boş xanaya 8 yazılacaq. D bəndində. 2x üstə gəl 1 bərabər 11-ə. 3x bərabərdir boş xana. Bunlar ekvivalentdir. Bu tənliyi həll eləyək. 2x bərabər 11 çıx 1. 2x bərabər 10-a. X də bərabər 12-yə böləndə 5. Burada yerinə qoyaq. 3 vur 5 bərabər 15. Deməli, buraya yazılacaq olan ədəd 15-ə bərabərdir. Keçək E bəndinə. 3x üstə gəl 2 bərabər -1-ə. Bu ekvivalentdir. X üstə gəlsin 1 bərabər boş xana. Buradan 3x bərabər -1 çıx 2. 3x bərabər -3. X bərabər -3 3-ə böləndə -1. Burada yerinə qoyaq. -1 üstə gəl 1 bərabər 0. Burada yazılacaq olan ədədimiz 0-a bərabər olacaq və sonuncu F bəndini də yazaq. 2x üstə gəl 2 bərabər 2-dir. Ekvivalentdir. 9x bərabər boş xana. Buradan 2x bərabər 2-dən 2 çıxanda 0 eləyər. X-i tapmaq üçün 0-ı 2-yə bölərəm. Cavabımız 0 elədi. Gətirib burada yerinə qoyuram. 9 vur 0 bərabər. 9-u 0-a vuranda elə 0 eləyir. Deməli, boş xanaya yazılacaq ədədimiz burada da 0-a bərabər olacaq. İkinci çalışmanı yekunlaşdırdıq. Keçək üçüncü çalışmaya. Üçüncü çalışma digər səhifədədir. Tənlikləri həll edin və cavabı yoxlayın. Başlayaq. Üçüncü çalışmanın birincisi ilə. X çıxılsın -8 bərabər 2-yə. 2 mənfi bizə 1 müsbət verir. X üstə gəl 8 bərabər 2. X-i taparkən 2-dən çıxaram 8-i. Cavabımız eləyəcək -6. Həm də yoxlayın dediyinə görə gətirib yerinə qoyuram. -6 çıxılsın -8 bərabərdir. -6 üstə gəl 8. 8-dən 6 çıxanda 2 eləyir. Həqiqətən də burada da 2-yə bərabər idi. İkincisində x üstə gəl -3 bərabər 9-a.
müsbət mənfi bizə mənfi verir. X çıx 3 bərabər 9. X-i taparkən 9 və 3-ü toplamaq lazımdır. Eləyəcək 13. Çünki X burada azalandı. Yoxlamasını yazaq. 12 üstəgəl mənfi 3 bərabər 12 çıx 3. Bu da eləyəcək 9. Yuxarıdakı cavabla eyni cavabdır. Üçüncüsünə keçək. Mənfi 2 çıxılsın X bərabərdir 1-ə. Buradan azalan, çıxılan fərq. Çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Mənfi 2-dən çıxıram 1-ə. Cavabımız eləyəcək mənfi 2-dən 1 çıxanda mənfi 3. Yoxlamasını da yazaq. Mənfi 2 çıxılsın mənfi 3 bərabərdir. Mənfi 2 üstə gəl 3-ə. Bu da eləyəcək 3-dən 2 çıxanda 1. Dördüncüsü 3 çıx x bərabər 7. Yenə çıxılandır x. Çıxılanı taparkən azalandan fərqi çıxaram. 3 çıxılsın 7. 3-dən 7 çıxanda mənfi 4 eləyir. Yoxlamasını yazaq. 3 çıxılsın mənfi 4 bərabər. 3 üzərinə gəl 4 eləyir. 2 mənfidir çünki. Bu da bizə 7 verəcək. Beşincisinə keçək. Üçüncü çalışmanın beşincisi. Mənfi 12 x bərabər 36-ya. X burada vuruqdur. Vuruğu taparkən hasili digər vuruğa bölmək lazımdır. Eləyəcək mənfi 3. Yoxlamasını yazaq. Mənfi 12 vur mənfi 3. Mənfi mənfiyə vuranda müsbət 36 eləyəcək. Altıncısı. Mənfi x böl mənfi 4 bərabər mənfi 9-a. Burada mənfini mənfiyə böləndə müsbət eləyir. X böl 4 bərabər mənfi 9 yazıram. X burada bölünəndir. Bölünəni taparkən qismət bölənə vurulur. X bərabər mənfi 36 elədi. İndi yoxlamasını yazaq. X-in qiymətini qoyuram yerinə mənfi 36. Mənfi 36 bölünsün mənfi 4. Mənfi 36 2 mənfi bizə müsbət verir. 36 böl mənfi 4. 36-nı da mənfi 4-ə böləndə cavabımız eləyəcək mənfi 9. Burada da mənfi 9 idi. 6 ədəd yazdıq 3-cü çalışmadan. Keçək digərlərinə. Bura qədər yazmışdıq. Buradan başlayıram indi. 3-cü çalışmadan deməli 7-cisindən 3x üstə gəl 11 bərabər 5-ə. 3x toplananı taparkən cəmdən digər toplananı çıxmaq lazımdır. 3x bərabər 5-dən çıxanda 11-i mənfi 6. X-i taparkən mənfi 6-nı bölürəm 3-ə. Cavabımız eləyir mənfi 2. Gətirək qoyaq yerinə. 3 vur mənfi 2 üstə gəl 11. 3-ü mənfi 2-yə burada mənfi 6 üstə gəl 11. Bu da eləyəcək 5. Burada da 5 var idi. 8-cisində 5x üstə gəl mənfi 2 bərabərdir mənfi 7-yə. 5x müsbəti mənfiyə burada mənfi eləyir. Mənfi çıxılsın 2 bərabər mənfi 7-yə. Həmçinin uşaqlar bu dərsdə yeni bir qayda da var. Bura qədər yazdım. İndi bundan sonrasını yeni qaydanı tətbiq eləyəcəm. Yeni qayda nə deməkdir? Məsələn, sağdan sola, soldan sağa hansısa bir ifadəni keçirdikdə işarə əksinə dəyişilmiş formada keçirilir. Sağdan sola, soldan sağa nə deməkdir? Bərabərliyin sağa və sola. Baxın, 5x qaldı burada yerində mənfi 7. 2 bərabərliyin solundadır. Sağına keçəndə 2 həmçinin burada mənfidir. Sağına keçəndə olur müsbət 2. Mənfi 7-nin üstünə 2 gələndə eləyəcək mənfi 5. X-i taparkən mənfi 5-i 5-ə bölürəm. Bu da eləyir mənfi 1. Gətirək yerinə qoyaq. 5 vur mənfi 1. Üstə gəl mənfi 2. 5-i mənfi 1-ə vuranda mənfi 5 eləyir. Üstünə mənfi 2 gələk. 2 mənfini toplayanda da bizə verəcək elə mənfi 7. 9-cusu. 7 çıxılsın 3x bərabər 13-ə. Baxın, mənfi 3x qalsın burada. Çünki bunun yeri elə soldur. Dəyişənlər adətən solda qalır. 13 sağda, 7 müsbətdir. Keçəcək 13 sağda qalır, 7 sol tərəfdədir. Amma bunun yeri sol tərəf deyil, sağ tərəfdir. Müsbətdir. Keçəcək sağa olacaq mənfi 7. 13-dən 7 çıxanda 6. X-i taparkən 6-nı bölürəm mənfi 2-yə. Bu da bizə verəcək mənfi 3. İndi gətirib yerinə qoyaq. 7 çıxılsın 3 vur mənfi 3 bərabərdir. 7 burada 3-dür. Niyə 2 yazmışam? 6-nı mənfi 3-ə bölündə mənfi 2. Bu mənfi 2. Mənfi 3-ü mənfi 2-yə vuranda müsbət 7 eləyər. 6 ilə 7-ni toplayanda 13. Burada da 13 verilmişdi. 10-cusuna keçək. 10-cusunda mənfi 3 çıxılsın 2x bərabərdir 19. Baxın, burada mənfi 2x qalır elə solda. Bunun yeri soldur.
19 da qalır sağda. Mənfi 3 soldadır. Keçirdəcəm sağa olacaq müsbət 3. Mənfi 2x bərabərdir. 19 ilə deməli 3-ü toplayıram, eləyir 22. X-i taparkən 22-ni bölürəm mənfi 2-yə. X-imiz burada olur mənfi 11. Gətirib yerinə qoyaq. Mənfi 3 çıxılsın 2 vurulsun mənfi 11. Mənfi 3 üzərinə gəlir. Mənfi 2-ni mənfi 11-ə vuranda 22 eləyir. Mənfi 3-ün də üstünə 22 gələndə cavab bizə verəcək 19. 11-cisinə keçək. 11-cisində 4x çıx 3 bərabər mənfi 11. 4x qalsın burada, mənfi 11 də yerində qalsın sağ tərəfdə. Mənfi 3 burada olmamalıdır, sağda olmadı. Keçir sağa olur müsbət 3. Mənfi 11-in də üstünə 3 gələndə mənfi 8 eləyər. X-i taparkən mənfi 8-i bölürəm 4-ü. X-imiz eləyəcək mənfi 2. Yerinə qoyaq, yoxlayaq. 4 vur mənfi 2 çıxılsın 3. 4-ü mənfi 2-yə vuranda mənfi 8 eləyir. Çox 3. Mənfi 8-dən də mənfi 3-ü çıxanda eləyəcək. Daha doğrusu 3-ü çıxanda eləyəcək mənfi 11. Çünki ikisi də mənfidir. Sonuncu bəndimizdə yazaq. 12-ci bənd. Mənfi 12 x-dır. Mənfi 2 x-dır. Üstə gəl 13 bərabərdir 17-yə. 13 bərabər 17-yə. Mənfi 2x qalsın burada. 17 də qalsın yerində. 13 soldadır. Müsbətdir. Keçir sağ tərəfə mənfi olur. 17-dən çıxanda 13-ü 4 eləyər. X-i taparkən 4-ü bölürəm mənfi 2-yə. Bu da bizə verəcək. 4-ü mənfi 2-yə böləndə mənfi 2. Gətirək yerinə qoyaq. Mənfi 2 vurulsun. Mənfi 2 üstə gəl 13. Mənfi 2-ni mənfi 2-yə vuranda 4 eləyər. 4 ilə də 13 toplayanda 17. Bizə 17 cavabını yenə vermiş oldu. Üçüncü çalışmanı bitirdik. Keçək 4-cü çalışmaya. 4-cü çalışma digər səhifədədir. Tənliyi həll edin və cavabı yoxlayın. 4-ün A bəndində 2 vurulsun x üstə gəl 7 bərabər 4-ə. X üstə gəlsin 7 tapmaq üçün. Burada x üstə gəl 7 deməli vuruqdur. Vuruğu tapmaq üçün 4-ü 2-yə bölərəm. Yəni hasili digər vuruğa bölərəm. Eləyir 2. X-ini toplanan olur. Toplananı tapmaq üçün cəmindən digər toplananı çıxarım. Eləyəcək mənfi 5. Gətirək yerinə qoyaq. 2 vurulsun mənfi 5 üstə gəl 7. Mənfi 5-in üstünə 7 gələndə 2 eləyər. 2-ni də 2-yə vuranda 4. Yuxarıdakı 4-lə eyni B bəndinə keçək. 3 vurulsun 2 qız çıxılsın 1 bərabərdir mənfi 21. Burada 2 qız çıxılsın 1 vuruqdur. Vuruğu taparkən hasili digər vuruğa bölürəm. Böləndə eləyəcək mənfi 7. 2 qız burada deməli azalandır. Azalanı taparkən fərqlə çıxılan toplanmalıdır. 2x bərabərdir. Bu eləyəcək mənfi 6. X-i taparkən x oldu. Artıq burada vuruq. Mənfi 6-nı 2-yə bölməliyəm. Mənfi 6-nı 2-yə böləndə mənfi 3 eləyər. Gətirək yerinə qoyaq. 3 vurulsun. 2 vur mənfi 3 çıxılsın 1. 3 vurulsun. 2-ni mənfi 3-ə vuranda eləyəcək mənfi 6 çıx 1. 3 vur. Mənfi 6-dan çıxanda 1-i mənfi 7 eləyir. 3-ü də mənfi 7-yə vuranda mənfi 21. Yuxarıda mənfi 21-dən eyni cavabı aldıq. İnşallah tənliyin şərtində 4-cü çalışmada bizə deyir ki, nə bilim, vurma olanda məsələn hər iki tərəfini 2 vurulsunsa x üstə gəl 7, hər iki tərəfini 2-yə bölək. Burada da 3 vurulsunsa hər iki tərəfini sağ və sol tərəfini 3-ə bölək. Yəni orada fərqli bir şey yoxdur, sizi çaşdırmasın. Elə öz bildiyimiz qayda ilə də yaza bilərik. Yəni bizim bildiyimiz qayda kitabda verilən nümunədən daha asandır deyə düşünürəm. Onun üçün bunları bu yolla yazıram. Məhsul vurğu necə tapırıqsa həmin yolla yazıram. Məsələn, kitabdakı qayda necədir? Birdən də onunla yazım. Burada əgər 4 vurulsundursa, 4 vurulsun 1 çıx x. 4 vurma olduğuna görə sağ və sol tərəfi deyir ki, 4-ə böl. 4-ü 4-ə böləndə 1 qalar. 1-i də 1 çıxılsın x-ə vuranda elə 1 çıx x qalar. 12-ni 4-ə böləndə 3. Yəni, burada qeyri-adi bir şey yoxdur. Bu yolla da yaza bilərsiniz. 5-ci sinifdə bu tənlikləri keçəndə həmin mövzularda bu yollarla hamısını izah etmişəm. İndi burada mənfi x qalır bu tərəfdə.
Solda yəni. 3 qalır sağda yenə. 1 soldadır, keçəcək sağ tərəfə olacaq -1, yəni çıxılsın 1. Mənfi x bərabər 3-dən çıxanda 1 eləyir 2. Sağ və sol tərəfə biz buradan -1-ə vursaq əgər, olacaq x bərabərdir -2. Çünki bizə x-in müsbət qiyməti lazımdır. Yəni x burada müsbət olmalıdır. Yerinə qoyaq. 4 vurulsun 1 çıx -2. 4 vur. 1-dən -2-ni çıxmaq 1 üstə gəl 2 deməkdir. 4 vur 3 eləyəcək 12. Yuxarıda da 12 verilmişdir. D bəndində 5 vurulsun 3 çıxılsın 2x bərabər -15. Burada da elə qayda bayaqki yolumuzdan yazaq. 3 çıxılsın 2x vuruqdur. Vuruğu taparkən hasil digər vuruğa bölünür. 3 çıx 2x bərabər -15-i 5-ə böləndə -3 eləyəcək. 2x, -2x qalsın burada. -3. Buradakı 3 keçəcək. Sağ tərəf olacaq -3. -2x bərabərdir -6-ya. X-i taparkən isə -6-nı bölürəm -2 eləyəcək müsbət 3. Yerinə qoyaq. 5 vurulsun 3 çıx 2 vur. 2 vur 3. Bərabərdir. 5 vurulsun 3 çıxılsın 2-ni 3-ə vuranda eləyir 6 bərabərdir. 5 vurulsun 3-dən çıxanda 6-nı -3 eləyər. 5-i də -3-ə vuranda -15. Burada da bizə -15 vermişdi. D bəndinin də yoxlamasını yazdıq. Keçək E bəndinə. 4-cü çalışmanın E bəndi. X üstə gəl 4 bölünsün 2 bərabərdir 3. Sağ və sol tərəfi burada 2-yə bölmə olduğuna görə sağ və sol tərəfi 2-yə vura bilərik. Və yaxud da yenə də x üstə gəlsin 4 bölünəndirsə bölünəni taparkən bölən qismətə vurulur. Bu qaydadan da istifadə edə bilərik. Heç bir fərqi yoxdur. 3-ü 2-yə vuranda 6 eləyər. 6-dan çıxaram 4 eləyir 2. Yerinə qoyaq. 2 üstə gəl 4 bölünsün 2. 2 ilə 4 toplayanda 6 eləyir. 6-nı da 2-yə böləndə cavab bizə verəcək 3. F bəndi 9x üstə gəl 24 bölünsün 2 bərabər 3-ə. 9x üstə gəl 24 burada vuruqdur. Vuruğu taparkən daha doğrusu bölünəndir. Bölünəni taparkən bölən qismətə vurulmalıdır. 3-ü 2-yə vuranda 6 eləyər. 9x oldu toplanan. Toplananı taparkən cəmdən digər toplanan çıxılır. Və yaxud da deyirik ki 24 keçir sağ tərəfə olur -24. Eyni mənadır bu da. Altdan çıxanda 24-ü -18. X-i taparkən -18 9-a bölünmədi. Bu da eləyəcək -2. Yerinə qoyaq. 9 vur -2 üstə gəl. 24 bölünsün 2. 9-u -2-yə vuranda -18 eləyir. Üstə gəl 24 bölü 2. -18 üstə 24 gələndə 6 eləyir. 24-dən çünki çıxmaq lazımdır. 18-i bölürəm 2-yə eləyəcək 3. Burada da bizə 3 verilmişdir. Keçək C bəndinə. C bəndində 7x üstə gəl 2 bölünsün 13 bərabərdir -2-dir. 7x üstə gəlsin 2-ni tapmaq üçün -2 13-ə vurulmalıdır. Çünki bu bölünəndir. Eləyir -26. 7x qalır yerində. -26-da qalır yerində. 2 keçməlidir sağ tərəfə. Çünki solda yazıblar. Çıxılsın 2 olacaq. Sağa keçəndə işarəsi dəyişəcək. Bərabər -28-ə x-i taparkən -28-i bölürəm 7 x olacaq -4. Yoxlamasını yazaq. 7 vurulsun -4 üstə gəl 2 bölünsün 13. 7-ni -4-ə vuranda -28 üstə gəl 2 bölünsün 13. -28-in üstünə 2 gələndə eləyəcək -26 böl 13. Bu da bizə verəcək -2. Yoxlamasını da yazdıq -2 və tənliyimizin cavabı da bizə -2 verilmişdir. Sonuncu H bəndini yazırıq 4-cü çalışmanın. 9 çıxılsın 5x böl 3 bərabər 13-ə. 9 çıx 5x burada bölünəndir. Bölünəni taparkən qismət bölənə vurulmalıdır. Eləyir 39. -5x tapmarkən 39 qalır yerində. -5x-də qalır 9 soldadır keçir sağ tərəfə. Eləyir 30. X-i taparkən də 30-u bölmək lazımdır.
mənfi 5'ə, bu da eləyəcək mənfi 6. Yerinə qoyaq. 9 çıx 5 vur. Mənfi 6 böl 3. 9 qalır yerində. Mənfi 5 ilə mənfi 6-nı bir-birinə vuranda müsbət 30 eləyər. Bölünsün 3. 9'un üstünə 30 gəndə 39 bölünsün 3. Bu da eləyəcək 13. Yuxarıda da elə bizə 13 verilmişdir. Dördüncü çalışmanı yekunlaşdırdıq. Keçək indi 5-ci çalışmaya. Tənliyi həll edin və cavabı yoxlayın. Yenə də burada cavab yoxlamadır. A bəndində 5x üstə gəl 8 bərabər 3x çıxılsın 2. Burada tənliyi həll etmək üçün dəyişənləri yığmalıyıq sol tərəfə. Məhsullar yəni. Məhsul olanlar, x-dan olanlar sola keçir. Ədədlər sağa keçir. Bilirik ki, sağdan sola, soldan sağa keçirərkən ifadələr işarəsinin əksinə dəyişir. 5x qalır, 3x keçəcək bu tərəfə mənfi olacaq. Mənfi 2 qalır, 8 keçəcək bu yana olacaq mənfi 8. Yəni çıxılsın 8. 5x-dan 3x çıxanda 2x eləyər. Mənfi 2 çıxılsın 8, mənfi 10 eləyir. X-i taparkən mənfi 10'u 2'yə bölürəm. Bu da eləyəcək mənfi 5. İndi yoxlamasını yazaq. Gətirək qoyaq yerinə. 5 vurulsun mənfi 5 üstə gəl 8 bərabərdir. 3 vurulsun mənfi 5 çıxılsın 2. 5'i mənfi 5'ə vuranda mənfi 25 üstə gəl 8. 3'ü mənfi 5'ə vuranda mənfi 15 çıxılsın 2. Bu eləyir. Mənfi 25 üstünə 8 gələndə mənfi 17 eləyir. Bərabər mənfi 15'dən çıxanda 2'ni mənfi 17 eləyir. Yoxlaması da bu formada olacaq. B bəndi. X üstə gəlinsin 4 bərabər 10 çıxılsın 5x. X qalır yerində. Mənfi 5x keçdi bu yana müsbət 5x. 10 qalır yerində. 4 müsbətdir. Keçir sağa olur mənfi 4. Bunu toplayanda 6x, 10'dan 4 çıxanda 6. X-i taparkən 6 6'ya bölünür. Eləyir cavabımız 1. Yoxlamasını yazaq. Buradan ortadan xətt çəkirəm ki, qarışmasın bir-birinə. 1 üstə gəl 4 bərabər 10 çıxılsın 5 vur 1. 1'ə üstdən 4 gəndə 5 eləyər. 10 çıxılsın 5'i 1'ə vuranda 5 eləyir. 5 bərabər 10'dan çıxanda 5 elə bizə 5 verəcək. Keçək C bəndinə. 5-ci çalışmanın C-si 6x çıx 8 bərabər x üstə gəl 3'ə. 6x qalır. X keçir sola mənfi x olur. 3 qalır. Mənfi 8 keçir sağa müsbət 8 olur. 6x-dan çıxanda x-i 5x edir. 3-dən 8 toplayanda 11. 11'i bölürəm 5'ə. 11'i də 5'ə böləndə cavabımız eləyir 2,2. Yoxlamasını yazaq. 6 vur 2,2 çıx 8 bərabər 2,2 üstə gəlinsin 3. 6'nı 2,2'yə vuranda 2 6 12, 2 6 12 o da bir 13. Çıx 8 bərabər. Bunları toplayanda 5,2 eləyər. 13'dən də çıxanda 8 elə 5 eləyir. Yanına da tam kəsir hissəni yazıram. 5,2 bərabər 5,2 alınır. D bəndində x çıx 4 bərabərdir 14 çıxılsın 2x. X qalır, mənfi 2x gəlir bunun yanına olur müsbət 2x. 14 də qalır yerində. Mənfi 4 gəlir bunun yanına olur müsbət 4. Toplayanda 3x bərabər 18'ə. X-i taparkən 18 3'ə bölünməlidir. 18 3'ə böləndə 6 eləyər. Yoxlamasını yazaq. 6 çıx 4 bərabər 14 çıx 2 vur 6. 6'dan 4 çıxanda 2 eləyir. 14 çıx 2'ni 6'ya vuranda 12 eləyər. 2 bərabər 14'dən çıxanda 12'ni cavabımız elədi 2. 2 2'yə bərabər oldu. Keçək E bəndinə. 5'in E'sində. 7 çıx x bərabər 3 üstə gəl x. Mənfi x yeri soldadır, solda qalır. Bu müsbət x gəlir bunun yanına, mənfi x olur. 3 qalır, 7 gəlir bunun yanına, mənfi 7 olur. Mənfi x çıxılsın x mənfi 2x verir. 3'dən 7 çıxanda mənfi 4. X-i taparkən mənfi 4'ü mənfi 2'yə bölməliyim. Cavabımız eləyəcək 2. Yoxlamasını da yazaq. 7 çıx 2 bərabər 3 üstə gəl 2. 7'dən çıxanda 5 eləyir. 3'ün 2'ni toplayanda da 5 eləyəcək. F bəndində 9 çıxılsın 3x bərabərdir x üstə gəlsin 1. Mənfi 3x qalır yerində soldadır elə. X gəlir bunun yanına mənfi x olur. 1 qalır yerində 9 gəlir bunun yanına olur mənfi 9.
Mənfi 3x-dan çıxanda 3x-i mənfi 4x, 1-dən 9 çıxanda mənfi 8. X-i taparkən mənfi 8-i bölürəm mənfi 4-ə. Bu da eləyəcək müsbət 2. Yerinə qoyaq. 9 çıx 3 vur 2 bərabərdir. 2 üstəgəl 1. 9 çıx 3 2-yə vuranda 6 eləyir. 2 ilə 1 toplayanda 3. 9-dan 6 çıxanda da 3 eləyir. 3 3-ə bərabər olacaq. Keçək 5 il 2 bəndi qaldı. C və H bəndləri qaldı. C bəndində 2 üstəgəl 2 bərabərdir. 3 üstəgəl 8. X qalır. 3x gəlir bunun yanına mənfi olur. 8 qalır. 2 gəlir bunun yanına mənfi 2 olur. X-dan çıxanda 3x-i mənfi 2x eləyir. 8-dən çıxanda 2-ni 6. X-i taparkən 6-nı bölmək lazımdır. Mənfi 2 eləyir. Mənfi 3. Yoxlamasını yazaq. Mənfi 3 üstəgəl 2 bərabər. 3 vur mənfi 3 üstəgəl 8. Mənfi 3 üstünə 2 də mənfi 1 eləyir. 3-ə vuranda 3-ü mənfi 3-ə vuranda mənfi 9 üstəgəl 8. Bunu hesablayanda mənfi 1. Mənfi 1 mənfi 1-ə bərabər oldu. Sonra sonuncu bəndə H bəndini yazırıq. 9x üstəgəl 12 bərabər x üstəgəl 4. 9x qalır. X gəlir bunun yanında mənfi olur. 4 qalır. 12 gəlir bunun yanına mənfi 12 olur. 9x-dan 2 çıxanda 8. 4-dən çıxanda 12-ni mənfi 8. X-i taparkən mənfi 8-i 8-ə bölürəm. Cavabımız elədi mənfi 1. Yoxlayaq. Ortadan xət çəkim. Misallar qarışmasın bir-birini. 9 vur mənfi 1 üstəgəl 12 bərabərdir. Mənfi 1 üstəgəl 4. 9-u mənfi 1-ə vuranda mənfi 9 üstəgəl 12. Mənfi 1 üstəgəl 4 gələndə eləyəcək 3. Mənfi 9 10 üstəgəl 12 gələndə, yəni 12-dən 9 çıxıram 3 bərabərdir 3-ə. Bu da oldu 15-ci çalışmanın C və H bəndinin həlləri. Keçək 6-cı tapşırığa. 6-da dəyişənin hansı qiymətində 3x üstəgəl 17 və x üstəgəl 3 ifadələrinin qiyməti bərabərdir. Bu nə deməkdir? Yəni 3x üstəgəl 17 bərabər edirəm x çıxılsın 3-ə. 3x qalır. X gəlir bunun yanına mənfi x olur. Mənfi 3 qalır. 17 keçir bu yana olur mənfi 17. Çıxanda eləyər 2x mənfi 3-dən çıxanda 17-ni mənfi 20. X-i taparkən də mənfi 20-ni 2-yə bölürəm. Cavabımız eləyəcək mənfi 10. Yəni mənfi 10 qiymətində bunlar bir-birinə bərabər olurlar. B bəndini də yazaq. Deyir 3x üstəgəlsin 2 ifadəsinin qiyməti 2x çıxılsın 3 ifadəsinin qiymətindən 2 vahid böyükdür. Bax bu 2 vahid böyükdür. Bu 2 vahid böyükdürsə bunların bərabər olması üçün mən 2-ni bunun üstünə gəlməliyim. Və yaxud da buradan 2-ni çıxmalıydım. Bax bir dənə və ya yazıram burada və ya 3x üstəgəl 2-dən çıxaram 2-ni bərabər eləyərəm 2x çıxılsın 3-ə. Bunların bir-birinə bərabər olması üçün. Ya bunu həll eləyin, ya bunu. Fərqi yoxdur. Sonda gəlib eyni cavab alacaqsınız. Elə birinci təlimimizi həll eləyək. Buradan qoyuram, yazıram. 3x üstəgəl 2 bərabərdir. 2x mənfi 3 üstünə 2 gələndə mənfi 1. 3x qalır. 2x gəlir bununla yanına mənfi 2x olur. Mənfi 1 də qalır. Yerində 2 gəlir yanına olur mənfi 2. Yəni sağa keçir. Bunları çıxanda eləyər x. Mənfi 1-dən də çıxanda 2-ni eləyəcək mənfi 3. Yəni mənfi 3 qiymətində birinci ifadənin qiyməti ikinci ifadənin qiymətindən 2 vahid böyük olur. Keçək 7-ci tapşırığa. Digər səhifədə də 7-ci tapşırıq. 7-ci tapşırıqda bərabərliyin sağ və sol tərəfindəki ifadələri sadələşdirməklə tənliyi həll edin. Belə bir şərt verib bizə. Başlayaq. 7-nin A bəndində. 2x üstəgəl 3x bərabər mənfi 20-yə. 2x ilə 3x-i sadələşdirə bilərəm. Bizə verəcək 5x bərabərdir mənfi 20-yə. X-i taparkən də mənfi 20 5-ə bölünür. Cavabımız eləyəcək mənfi 4. Nümunədə şərtdə bizə yoxlayın yazmayıb. Yəni kökləri yoxlayın yazmayıb. Amma nümunədə yoxlayın həm də yoxlamasını da verib. Ona görə bəzilərində yoxlamasını yazacağım. 2 vurulsun mənfi 4 üstəgəlsin 3 vurulsun mənfi 4. 2-ni mənfi 4-ə vuranda cavabımız eləyəcək mənfi 8 üstəgəl. 3-ü də mənfi 4-ə vuranda mənfi 12. Mənfi 8 ilə mənfi 12-ni toplayanda cavab bizə mənfi 20 verəcək yuxarıda aldığımız kimi. B-də
4x üstə gəl x çıx 8x bərabər 15-ə. 4 ilə 1-i toplayanda 5, 5-dən də çıxanda 3-ü mənfi 3x eləyər. Bərabər 15-ə. X-i taparkən 15-i bölmək lazımdır mənfi 3-ə. Eləyəcək cavabımız mənfi 5. Yerinə qoyaq. 4 vur mənfi 5. Üstə gəl mənfi 5. Çıxılsın 8 vur mənfi 5. Bərabər. 4-ü mənfi 5-ə vuranda mənfi 20. Üstə gəl mənfi 5. Mənfi 8-də mənfi 5-ə vuranda eləyər müsbət 40. İndi baxın, mənfi 20 ilə mənfi 5 toplayanda mənfi 25 eləyər. Üstünə gəlirik 40-a. Mənfi 25 ilə də 40 toplayanda bizə verəcək 15. Yəni 40-dan 25-i çıxmalıyıq. Cavabımız elədir 15. Bu da bizə burada yuxarıda verilən cavabla eynidir. Keçək 7-nin A-sın B-sini yazdıq. 7-nin C-sini. 4 vurulsun x üstə gəl 3, çıxılsın 3 bərabər 1-ə. Bizə sağ və sol tərəfi sadələşdirin dediyinə görə 4x-a vururam 4x, 4-ü 3-ə vururam 12. Çıxılsın 3 bərabər 1-ə. 4x üstə gəl 12-dən çıxanda 3-ü 9 eləyir bərabər 1-ə. İndi 9-u mən keçirtməliyəm sağ tərəfə, eləyəcək mənfi 9. 1-dən çıxanda 9-u mənfi 8. X-i taparkən mənfi 8-i 4-ə bölürəm. Cavabımız eləyəcək mənfi 2. Yoxlamasını yazaq. 4 vurulsun. Mənfi 2 üstə gəl 3, çıxılsın 3. 4 vurulsun bərabərdir. 4 vurulsun. Mənfi 2-nin üstünə 3 gələndə 1 eləyər. Çıx 3. 4-ü 1-ə vuranda 4 çıx 3. Bir də 1 verəcək bizə. Burada aldığımız cavabla eyni cavabdır. 3 dənəsinin yoxlamasını yazdım. Həm də şərtdə bizə yoxlamasını yazın demədiyinə görə bu qədər kifayətdir. Qalan bəndləri sadəcə həll eləyəcək. 2-ni x-a vuranda 2x, 2-ni mənfi 2-yə vuranda mənfi 4. Üstə gəl 19 bərabər 7-yə. Mənfi 4-ün üstünə 19 gələndə müsbət 15 eləyər. Yəni üstə gəl 15 bərabər 7-yə. 2x qalır. 15 keçəcək sağa olacaq mənfi 15. 7-dən çıxanda 15-ə. Deməli, bizə verəcək mənfi 8. X-i taparkən mənfi 8-i bölürəm 2-yə. Eləyəcək mənfi 4. E bəndinə keçək. 4 vurulsun, x üstə gəl 9, çıxılsın 2 bərabər 21-ə. Yenə burada sol tərəfi sadələşdirmək lazımdır. 4-ü x-a vuraram 4x, 4-ü 9-a vuraram 36. Çıx 2 bərabər 21-ə. 4x çıxılsın 2 üstə gəl 36 bərabər 21-ə. Oxşar toplanana yanaşı gətirdim. 4x-dan 2 çıxanda 3x eləyər. Üstə gəl 36 bərabər 21-ə. İndi 3x qalır yerində. 21 də qalır. 36 keçəcək sağa. Mənfi 36 olacaq. 21-dən çıxanda 36-nı mənfi 15. X-i taparkən mənfi 15-i 3-ə bölürəm. Bu da bizə verəcək mənfi 5. Bu hətənliklərin, onu da qeyd edim ki, başqa cür həlləri də var. Başqa cür həll yolları da var. Sadəcə biz bunu şərtə uyğun həll edirik. Yəni şərtdə bizə nə verib? Sağ və ya sol tərəfindəki sadələşdirməklə həll edin. Ona görə bu yolla həll edirəm. F bəndində 5 vurulsun. 1 çıx 3x çıx 2 bərabərdir 33-ə. 5-i 1-ə vururam 5. 5-i mənfi 3x-ə vuranda mənfi 15x. Çıx 2 bərabər 33-ə. 5 və mənfi 2 oxşar toplananlardır. Onları yanaşı gətirirəm. Bərabər 33-ə. 5-dən çıxaram 2-ni 3 çıx 15x bərabər 33-ə. Mənfi 15 qalsın, 15x qalsın yerində, 33 də qalsın yerində. 3-ün yeri bura deyil, 3-ün yeri sağdır. Keçəcək sağa, olacaq mənfi 3. Mənfi 15x bərabər 33-dən çıxanda 3-ü 30 eləyər. X-i taparkən də 30-u bölmək lazımdır mənfi 15-ə. Bunun da cavabı bizə verəcək mənfi 2. Keçək 7-nin F bəndini yazdıq C bəndinə. 7-nin C-si. 6x çıx 2x üstə gəl 7 bərabər 2 çıxılsın x-a. 6x-dan çıxaram 2x-a 4x üstə gəl 7 bərabər 2 çıx x-a. Başqa sadələşdirməli bir şey yoxdur. Dəyişənlər bir tərəfə, ədədləri bir tərəfə yığıram. Mənfi x keçəcək sola olacaq müsbət x. 7 də keçəcək sağa mənfi 7 olacaq. Toplayanda eləyir 5x bərabər. 2-dən çıxaram 7-nə. Mənfi 5.
X-i taparkən də -5-i 5-ə bölmək lazımdır. Eləyəcək -1. H bəndi 2 vurulsun x çıx 3 bərabərdir 5x çıxılsın 2x. 2-ni x-a vuranda 2x, 2-ni -3-ə vuranda -6. 5x-dan da 2x çıxanda 3x eləyər. Sadələşdirdik. Dəyişənləri bir tərəfə, ədədləri bir tərəfə yığırıq. 3x keçir sola -3x olur. -6 da keçir sağa -6 olur. Bundan çıxanda eləyəcək -x bərabər 6-ya. Bunun qarşısında -1 var. X-i taparkən 6-nı bölmək lazımdır -1-ə. Bunu da böləndə cavab bizə -6 verəcək. İ bəndi. X çıx 7x üstə gəl 3 bərabərdir. 3 vurulsun x çıx 2. X-dan çıxaram 7x-i -6x üstə gəl 3. 3x-a vuraram 3x. 3-ü -2-yə vuraram -6. -6x 3x gəlir bunun yanına -3x olur. -6 qaldı. 3 keçir bu yana olur -3. Müsbətdə keçdi sağa oldu -3. -6x-dan çıxanda 3x-in -9x. -6 çıx 3 -9. X-i taparkən -9-u -9-a bölmək lazımdır. Bunun da cavabı bizə verəcək -1. J bəndinə keçək. J bəndində 5 vurulsun x çıx 1 üstə gəl 3 bərabər 3 vurulsun 2 çıx x-a. 5x-a vuraram 5x, 5-i -1-ə vuraram -5 üstə gəl 3 bərabər. 3-ü 2-yə vuraram 6, 3-ü -x-a vuraram -3x. 5x qalır yerində -5-in üstünə 3 gələndə -2. Dəyişənləri bir yana, ədədləri bir yana yığaq. 5x, -3x keçir bu yana -3x olur. 6 qalır. -2 keçir sağa olur -2. Toplayanda 8x bərabər 8 eləyir. X-i taparkən də 8-i 8-ə bölmək lazımdır. Cavab bizə verəcək -1. K bəndi. 2 vurulsun x üstə gəl 1. Çıx x üstə gəl 2 bərabər. 2 vur x çıx 1. 2-ni x-a vuraram 2x, 2-ni 1-ə vuraram 2. Çıx x üstə gəl 2 bərabər. 2-ni x-a vuranda 2x, 2-ni -1-ə vuranda -2. 2x-la -x-i yanaşı gətirirəm, oxşar toplanır. 2 ilə də 2-ni yanaşı gətirirəm. Sağ tərəfdə hələ ki qalır. 2x-dan x çıxanda x eləyər, 2 ilə 2-ni toplayanda 4 eləyər. Yəni 2x çıx 2 sağ tərəf qaldı. İndi tamam sadələşdiyinə görə dəyişənlər bir tərəfə, ədədləri bir tərəfə yığıram. X çıx 2x, yəni 2x keçir bu yana mənfi olur. -2 qalır. 4 keçir sağa -4 olur. X-dan çıxanda 2x, yəni 1x-dan çıxanda 2x-i -x eləyir. -2 çıx 4 -6. X-i taparkən isə -6-nı -1-ə bölmək lazımdır. Bunun da cavabı bizə verəcək -6. 7-nin K bəndini də yazdıq və 7-nin sonuncu L bəndini də yazaq. L bəndi 6 vurulsun x çıx 2 çıx 6x bərabər 3 vurulsun x üstə gəl 6. 6-nı x-a vuranda 6x, 6-nı -2-yə vuranda -12. Çıx 6x bərabər 3x-a vuranda 3x, 3 6-ya vuranda 18. Baxın, müsbət 6x var, -6x var. Bunun cavabı bizə 0 verəcək. -12 bərabər 3x üstə gəl 18 olacaq. Bunu gəlin birinci yazaq. 3x üstə gəl 18-i birinci yazaq, bərabər -12 işimiz asanlaşsın. 3x qalır yerində, -12 də qalır yerində. 18 keçəcək, sağa olacaq -18. Bunun cavabı bizə verəcək -30. X-i taparkən də -30-u 3-ə bölmək lazımdır. Eləyəcək -10. Bu da oldu 7-nin L bəndinin həlli. 7-ci çalışmanı yekunlaşdırdıq. Keçək indi 8-ci çalışmaya. 8-də tənasübün əsas xassəsindən istifadə etməklə tənliyi həll edin. Tənasübün əsas xassəsi necə idi? Xatırlayaq onu. Kənar hədlərin hasili orta hədlərin hasilinə bərabər idi. İndi onu burada tətbiq eləyəcəyik. A bəndində x üstə gəl 2 bölünsün 3 bərabər. X çıx 1 bölünsün 4-ə. X üstə gəl 2 ilə 4 kənar hədlərdir. X çıxılsın 1 ilə 3 də orta hədlərdir. 4 vurulsun x üstə gəl 2 bərabərdir. Və yaxud uşaqlar bu formalı tənliklərdə belə yadınıza saxlayın. Çarpaz vururuq. Çarpaz nə deməkdir? Bunun çarpazı 4-dür, bunun da çarpazı 3-dür. Elə də yadda saxlaya bilərsiniz. İndi mötərizəni vurub açırıq.
4x vuranda 4x, 4-ü 2-yə vuranda 8. 3x vuranda 3x, 3-ü mənfi 1-ə vuranda mənfi 3. Dəyişənlər bir tərəfə dedilər, bir tərəfə keçirilir. 3 keçir bu yana mənfi 3x olur, mənfi 3 qaldı. 8 keçir bu yana olur, mənfi 8. 4x-dan 3x çıxanda x, mənfi 8 çıx, mənfi 3 çıx 8, 11, mənfi 11. B bəndində. X çıx 3 bölü 2 bərabərdir. X üstə gəl 1 bölü 3. 3'ü vuraram. X çıx 3'ə çarpaz vurmayla. Həm də tənasub müxəssisini tətbiq etmiş oluram. 2'ni də vuraram. X üstə gəl 1'ə. 3x vuranda 3x, 3'ü mənfi 3'ə vuranda mənfi 9. 2'ni x vuranda 2x, 2'ni 1'ə vuranda 2. 3x qalır. 2x keçir bu yana mənfi olur. 2 qalır. Mənfi 9 keçir sağa müsbət 9 olur. 3x-dan çıxanda 2x-a x, 2 ilə 9 toplayanda müsbət 11. B bəndində də cavabımız oldu müsbət 11. Keçək indi C bəndinə. 8-in C-sində misalı köçürdüm. X çıx 3 bölü 3 bərabərdir. 2x üstə gəl 1 bölünsün 5. Yəni çarpaz vururam. Həm də tənasub müxəssisini tətbiq etmiş oluram. 5'i vururam. X çıx 3'ə bərabərdir. 3'ü də vururam. 2x üstə gəl 1'ə. 5'i x-a vuranda 5x, 5'i mənfi 3'ə vuranda mənfi 15. 3'ü 2x-a vuranda 6x, 3'ü 1'ə vuranda 3. 5x qalır. 6x gəlir bunun yanına mənfi 6x olur. 3 qalır. Mənfi 15 gəlir 3'ün yanına müsbət 15 olur. Çünki sağdan sola, soldan sağa keçirdəndə işarələrimiz əksinə dəyişir. 5'dən 6 çıxanda mənfi, yəni mənfi x, 3 ilə 15 toplayanda 18. X-i taparkən də 18'i bölürəm mənfi 1'ə. Cavabımız eləyəcək mənfi 18. Sonuncu D bəndinə baxaq. Buradadır. 2x çıx 2 bölü 4 bərabərdir. X üstə gəl 1 sürətdədir. Böl 3'ə. 3 vurulsun 2x çıx 2 bərabər. 4 vurulsun x üstə gəl 1. 3'ü 2x-a vuranda 6x eləyər. 3'ü mənfi 2'yə vuranda mənfi 6. 4x-a vuranda 4x, 4'ü 1'ə vuranda 4. Dəyişənlər bir yana, dedilər bir tərəfə keçirdirik. 6x bu gəlir bu yana. Sol tərəfə yəni müsbət, mənfi olub, müsbət idi mənfi oldu. 4 qalır. Mənfi 6 gəlir. Sağa olur müsbət 6. 6x-dan 4x çıxanda 2x, 4 ilə 6'nı toplayanda 10. X-i taparkən 10'u 2'yə bölməliyəm. Cavab bizə verəcək müsbət 5. Bu da oldu 8'in sonuncu bəndinin həlli. Keçək indi 9-cu tapşırığa. Şəkildə kvadrat təsvir edilmişdir. Kvadratın perimetri nə qədərdir? Kvadratın perimetrini tapmaq üçün kvadratın ümumiyyətlə tərəfləri axı bir-birinə bərabər olur. O zaman əvvəl x-i tapaq. Belə yazaq. 4x çıx 9 bərabər x-a. Çünki n-lə uzunluq bir-birinə bərabər olur. X-i gətirirəm bunun yanına, çıxılsın x olur. Mənfi 9'da keçir sağa olur müsbət 9. 3x bərabər 9'a, x bərabər 9'a 3'ə bölündə 3. Kvadratın tərəfini x-dən götürsəm, perimetr olar 4x, yəni n-lə uzunluq onsuz bir-birinə bərabərdir kvadrat olduğuna görə. 4'ü də 3'ə vururam, cavabımız eləyər 12. Perimetr oldu 12. Sahəni taparkən x bərabərdir a kvadratdır düsturumuz. Yəni tərəfimiz 3 idi. 3'ü 3'ə vuracam. Cavabımız eləyəcək 9. Perimetr 12. Sahəsi isə 9'a bərabər olacaq. Keçək 11'ə. Daha doğrusu 10-cu tapşırığa. Anar fikrində bir ədəd tutdum. Bu ədədə 4 əlavə edib alınan cəmi 2'yə vurduqda anarın fikrində tutduğu ədədin 3 misli alınır. Anar fikrində hansı ədəd tutub? Fikrində tutduğu ədədi x deyək. Üzərinə 4 əlavə edib cəmi 2'yə vursaq anarın fikrində tutduğu ədədin, yəni x-in 3 misli alınır. X vurulsun 3 alınır. Mötərizəni vurub açaq. X-i 2'yə vuranda 2x, 4'ü 2'yə vuranda 8 bərabər. X-i 3'ə vuranda da 3x. Dəyişənləri bir yana, ədədləri bir yana keçirdək. 3x gəlir sola olur mənfi 3x. 8 gedir sağa olur mənfi 8. 2x-dan çıxanda 3x-a mənfi x bərabər mənfi 8'ə. Hər tərəfi mənfi 1'ə vursaq və yaxud da deyirik mənfi 8'i bölək mənfi 1'ə. X-i taparkən bu da eləcək 8. 8. Deməli, anar fikrində yazırıq ki, hansı ədəd tutub? 8 ədədini tutub. Yuxarıda yazaq. Anar
fikrində Anar fikrində 8 ədədini tutub. 11-ci tapşırıq. Vedrədə dolçadan 4 dəfə çox süd var. Vedrədən 2 litr süd götürdükdə qalan süd dolçadakı süddən 3 dəfə çox olar. Dolçada neçə litr süd var? Deməli, yazaq vedrə və dolça yazaq. Dolça. Vedrədə dolçadan 4 dəfə çox süd var. Dolçada o zaman 2 litr süd olsun. Burada isə olsun 4 dəfə çox, 4 vurulsun 2, yəni 4x. Vedrədən 2 litr süd götürüldükdə, vedrədən, yəni 4x-dan çıxaram 2-ni. Qalan süd dolçadakı süddən, x-dan 3 dəfə çox olar. Bax, 4x-dan çıxanda 2-ni, x-dan 3 dəfə çox olar. Bunların bərabər olması üçün mən dolçada olan südü 3-ə vurmalıyam ki, bir-birinə bərabər olsunlar. Tənliyi qurdum. 4x, 3x-i keçirdirəmsə olan mənfi 3x, mənfi 2-ni atıram sağa, olur müsbət 2. 4x-dən x çıxanda x eləyir bərabər 2. X-in qiyməti 2-dir. Dolçada neçə litr süd var? Dolçanı biz x-lə işarət etmişdik, düzdür. Yazıram ki, dolçada 2 litr süd var. Çünki dolçanı x-lə işarət etmişdik və qiymət də gəldik burada 2 aldıq. Bu mövzunun sonuncu məsələsinin həllini də yekunlaşdırdıq.